1992-ci ildə Xocalılara qarşı törədilən soyqırımı zamanı 613 nəfər qətlə yetirilmişdi, 1275 nəfər isə girov götürülmüşdü. Onlardan 150 nəfərin taliyi ilə bağlı indiyə qədər heç bir məlumat əldə edilməmişdi. 32 ildən sonra Dövlət Təhlükəsizliyi Xidmətinin əməliyyatçıları kütləvi məzarlıq aşkar edib. Xocalıdan didərgin düşənlər o vaxt məhz bu istiqamətlə Naxçıvanika və oradan da Ağdama keçmək istəyiblər. Amma təbii ki, onların əksəriyyəti bu ərazilərdə vəhşicəsinə qətlə yetiriliblər. Və bizim dayandığımız və hazırda qazıntının aparıldığı bu ərazilər qətlə yetirilənlərin kütləvi şəkildə bastırıldığı yerin bir hissəsidir. Qazıntının aparıldığı 2 hektara yaxın ərazinin bir hissəsində azı 8 nəfərin qalıqları tapılıb. O 8 nəfər ki, işgəncələrlə qətlə yetirilib. Həm də ehtimal olunur ki, bu ərazidə daha çox cəsəd var. Dinc Xocalı sakinlərinin qətlində iştirakçı olmasını etiraf edən Beqlaryan Rəşid Aramaisi barəsində istintaq olunan cinayət işi çərçivəsində ifadələrinin yerində yoxlanılması məqsədi ilə istintaq hərəkətləri zamanı Xocalıdan Ağdam istiqamətində hərəkət edən dinc əhalinin Əsgəran qalası yaxınlığında pusquya salınaraq qətli yetirilməsi və meyitlərinin həmən qalanın yaxınlığında bastırılması barədə məlumat vermişdir. 2023-cü ilin oktyabr-noyabr aylarında burada tədqiqat işlərini başladıq. Böyük bir qazıntı işləri aparıldı. Hava şəraitinə bağlı biz işləri yarımçıq qoyduq və bu ilin deməli, fevral ayında yenidən bu ərazidə tədqiqat işlərini davam etdirdik. Qazıntı işləri zamanı 8 nəfərə aid insan qalığı, insan deməli skeleti aşkara çıxarıldı. Şahid ifadələrinə görə bir neçə ərazidə insan qalıqları torpağa bastırılıb. İnsanlığa qarşı törədilən vəhşiliyə xarici media nümayəndələri də şahid oldu. Buradakı dağıntıdan, boş qalmış şəhərlərdən çox təsirləndik. Ölkələrin keçmişdə baş verənləri, burada bu sümüklərin kimə məxsus olduğunu araşdırması, həmçinin bu istiqamətdə ədalətin təmin olmasına çalışmaları çox vacibdir. Bu bölge kurtarılmasaydı şayet, burada şu an yatan insanların belki de iskeletlerine, kemiklerine hiç ulaşılamayacaktı. Xocalı Ağdam üzerinde Ermeni teröristler tarafından öldürülerek bölgedeki belli başlı yerlere zaten gömüldüklerini, işkence edildiğini biliyorduk. Bunlardan en büyüklerinin ispatı aslında bu arkamızda görmüş olduğunuz manzara oldu. Burada yapılan incelemelerden sonra eşinin, dostunun, akrabasının kimliğinin belirlenip çıkması belki o hüzünlü bekleyişe bir son verir. Bir nebze de olsa içine su serper. Saxlanılan Rəşid Beqlaryan Azərbaycanlı əsirlərə işgəncə verməkdə, eləcə də sülh və insanlıq əleyhinə, müharibə cinayəti kimi digər ağır cinayət əməllərini törətməkdə, qanunsuz erməni silahlı birləşmələrinin fəaliyyətində digər formada iştirak etməkdə təqsirləndirilir. Sərxan Abbasəliyev, Gündüz Vaqifoğlu, Royal Muğanoğlu, ARB Xəbər.